Bak dikkatle bak. Bu kimdi? Kimdi bu? Adam. Bu da elə bir şey həmin adamın yaxın qovmudur. Biz birinci neyi öyrənməliyik? Biz bu müalicə elədik. Eğer müalicəmiz qəşəng olmadısa, düz getmədisə, biz normal yox, xəstəyin qovmundan birinci qaçmağı öyrənməliyik. Ona görə də biz hər gün səhər ayağa işləməliyik. Düz, ayağa işləməliyik. Yəni, olmadı belə, oldu belə, bunda məsələn problem oldu, normal yox, qaçmalı yox. Ay, sağ ol. İndi sizin mühəndəsə suallarınız varsa verin, mən o cavablandım. Ola, vacib şeylərdir ya. Ha, hey, sənin fikrin haradadır. Dərsə bax, hey. Neysən orada? Qoy telefon qırağa. Ay, oca, qaçmağı nədir? Belə şey olar. Nəyin olmur? Mən elə ömür boyu qaçmışam da, xəsən qovlarımdan. Necə bu qaçmaq söhbətini yığışdıraq, mənə suallar verir, mən də sizə cavablandırım. Bir-bir. Sən, xanım, da bax, hə. Birdən xəstənin başı ağrısa. Başı ağrısa. Həkim, buyur. Xəstəyən baş ağrısa, oha biz baş ağrı dərmanı veririk. Şəxsən mənim öz icadlarım var. Məsələn, qəşəng baş ağrı dərmanı üzərmişəm, başazol. Başazol. Yersiz keçir. Bəs qızdırması olsa? Qızdırmazol. Bəli. Ay. Böyrəyə qılsa, böyrəzol. Ay. Ürəyə qılsa, ürəyzol. Zol. Nəsə, bu dərman mövzusunu yığışdıraq, keçək bu şeyə, əməliyyata. Əməliyyata. Aha. Demək, birinci, biz nə qarmalı yox? Bəli. Əvvəlcə əllərimizi dezinfeksiya edirik, sonra isə maskaları taxırıq. Xeyr. Biz əməliyyata girəndə belənçik deyənlük, sonra reç kimi deyən dua edirik, ay Allah. İçəridə bir dənə həkim olaydı, ondan soruşurduk ki, biz nə qarar, nədən başlayaq. Bu belədir. Bildiniz nətər? Sonra durursan qarada ki, həkim, nə qarmaq lazımdır, o da başlayır əməliyyat eləməyə, verib ki, sən söz verir ki, Allahın keçir əməliyyata. Əgər bizim yanımızda həkim olmasa nə qarmalı yox, ümumiyyətlə gəlin biriləyək, gəl bu əməliyyat məsələsini bağlayaq. Əməliyyat üçün, mən çünki bu əməliyyatın başım çox çəkib. Hə, çox çəkib. Mən